Naxçıvan qarnizonu qoşunlarının 2021-ci tədris ilinə uzlaşma planına əsasən tabor, divizyon komandirləri və müavinləri ilə təlim metodiki toplantı keçirilib. Bu barədə Pravda Azər Müdafiə Nazirliyindən məlumat verilib. Toplantıda əsas diqqət Naxçıvan qarnizonun birləşmə və hissələrinin bölmələrində döyüş və döyüş hazırlığı üzrə məşğələr və təlimlərin vahid metodika üzrə keçirilməsində zabitlərin metodik hazırlıqlarının yüksəldilməsinə yönəldilib. Toplantı zamanı bölük və tabor taktiki qruplarının ərazidə fəaliyyəti, səfər döyüş qabağı və döyüş düzülüşlərində hərəkəti irəliləməsi və açılması mövzusunda müxtəlif variantlarda göstərici məşğələlər keçirilib. Nümayiş göstərici taktik sıra və taktiki təlimlərdə komandirlərin və qərargahların bölmələri idarə etmə bacarıqlarının təkmilləşdirilməsi məqsədi ilə praktik fəaliyyətlərə daha çox diqqət ayrılıb. Toplantının sonunda zabitlərin hərbi topoqrafiya, taktiki və fiziki hazırlıq üzrə bilik və bacarıq səviyyələri yoxlanılıb. Toplantının yekununda qarşıya qoyulmuş məqsədlərə nail olunduğu vurğulanaraq hər bir zabitə fərdi tapşırıqlar və növbəti məşğələlərə hazırlıq üzrə göstərişlər verilib.